Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala eşrefil enbiya vel murselin ala nebiyyina Muhammedin ve ala alihi ve sahbi ecmaîn. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, xeyir duası peyğəmbərimiz sallallahu əleyhi və səlləm onun əhlibeytinin üzərinə olsun. Uca Allah təala bizi, ailəmizi, övladlarımızı qorusun. Övladlarımız salih bəndələrinə eləsin. Uca Allah təala valideynlərimizin günahlarını bağışlasın. Dünyasını dəyişən valideynlərimizi yerini cənnət eləsin. Həyatda olanların ömürlərini uzun, xeyirli, bərəkətli, hidayət üzərinə eləsin. Uca Allah təala bizim bu gözəl vətənimizi qorusun. Məkir düşmənlərin hilələrindən, fitnələrindən, fəsadlarından. Allahım dünyada olan bütün müsəlman kişi və qadınlar, mömin və kişi və qadınların günahlarını bağışla, həmçinin dünyasını dəyişənlərin də günahlarını bağışla. Gözəl bir mövzulara toxunduq biz tovhid barəsində. Qardaşlarım, bacılarım, yəni bu tovhid məsələləri mühüm olduğu üçün buna daha çox önəm verməli. Yəni bu məsələləri dəqiq bilməli, öyrənməli. Çünki fikri məsələlər, İslam hüququ məsələlərində insan səhv edə bilər. Tovhid məsələlərində insan səhv etməli deyil. Çünki burada ibadət məsələsi var. Allah ibadət, Allah şərik qoşmamaq, uca Allahın haqqını vermək, uca Allahın haqqında yanlış yollara düşməmək. Yəni bu çox mühimdir. Cənnəti qazanmaq bunun üzərindədir. Cənnət yolu bu tovhid üzərindədir. Sən tovhid miniyinə minsən, səni cənnətə aparacaq. Soru-sualsız cənnətə girmək tovhidə bağlıdır. Günahların olsa belə bağışlanmaq tovhidə bağlıdır. Allahu Əkbər. Bugünkü mövzumuz çox gözəl mövzudur. Fimen abadallah ində qabli raculun salih. Salih insanın qəbrin yanında ibadət. Bu barədə gəlir ki, təqliz. Peyğəmbərsən şiddətlə qınamaq. Nəyi qınamaq şiddətlə? Salih insanın qəbrin yanında ibadət etməyin özü qınanır, doğru deyil. Onun yanında Allaha ibadət etmək. Qaldı ki, ondan istəmək. O ən dəhşətli bağışlanmaz bir günahdır. Yəni, insan tövbə etmədən bu dünyadan köçərsə. Baxın, bir salih insanın qəbrinin yanında nəyə görə dua edirlər ki? Dualarım qəbul olunsun ehtimalı, ümidi ilə. Və elə zənn edirlər ki, bəzi insanlar, salih insanların, övliyaların qəbirlərinin yanında dualar qəbul olunur. Və yaxud da ki, onun yanında namaz qırırlar. Nəyə görə? Elə zənn edirlər ki, namaz qəbul olunur. Və yaxud nəyə görə qəbrin yanında kəsirlər və elə zənn edirlər ki, o kəsdiyi heyvan tez qəbul olunur. Əgər bunu edən insan bunu Allaha ibadət edirsə, yəni o ümidlə ki, qəbul olunsun, bu özü nədir? Pis zənn üzərinə qurulmuş bir şeydir. Elə bir şey yoxdur ki, dua, namaz, İbadət salih insanın və ya imamın və ya kiminsə övliyanın qəbrinin yanında ediləndə qəbul olunur, daha tez qəbul olunur. Bunu belə düşünmək bu pis zəndir Allaha qarşı. Çünki qəbirlər ibadət üçün deyil, ibadət üçün yer nədir? Məscidlərdir. Hətta Allah üçün edilsə belə dua və ya namaz o salih insanın qəbrinin yanında bu şirkə səbəbdir. Onu görə Peyğəmbərimiz s.ə.v. şirkə səbəbləri belə qadğan edib ki, insanlar Allaha şərik qoşmasın. Amma insan birbaşa qəbirdən istəyərsə, o isə ən böyük şirkdir, İslam dinindən çıxardan şirkdir. Baxın, ən böyük günah birinci nədir? Qəbrinin yanında Allaha dua etmək, namaz qılmaq, kəsmək Allaha, niyyəti Allah üçün olsa belə, bu özü böyük günahdır, şirkə nədir, səbəbdir. Amma ki, birbaşa qəbirdən istəmək isə, bu isə insan dindən çıxardar. İnsanların çoxu birinci etapda gedirlər ki, duam qəbul olunsun, qəbrin yanında Allaha istəyim. Bu özü qadağandır, şirkə səbəbdir. Amma tədricən qəlbinə şeytan vəsvəsə salır ki, sən əzəmətli insanın yanındasan, filan, sonunda başçı neynəməyə Allaha şərik qoşur, ondan istəyir. Və yaxud da digər insanlara səbəb olursan, Allahu Əkbər. Amma bir insan ki, Allah üçün qəbrin yanında Allaha dua edirsə və ya namaz qılırsa, bu özü şirkə bir vəsilədir. Bu özü haramdır. Çünki şirkə aparan hər bir vəsilə haramdır. Şirkə düşməyi və addımlar qalıb artıq. Amma o kəslər ki, açıq-aşkar qəbirdən istəyir, qəbrə ibadət eləyir, yalvarır, qəbir üçün kəsir. Ey filan kəs mədəd, ey filan kəs yardım eylə, ey filan kəs şəfa eylə, ey imam, ey övliya, ey filan kəs birbaşa ondan istəyirsə, bu əlbəttə ki, nədir? Ən böyük dindən çıxardan, ən böyük Allaha qoşmayan şərikdir. Baxın,
Səhih hədisdə Ummu Sələmədən gəlir. Ummu Sələmə kimdir? Peyğəmbərimiz s.ə.v-in həyat yoldaşı. Ummu Sələmə Peyğəmbərimiz s.ə.v-in həyat yoldaşı. Peyğəmbərimiz s.ə.v Mədinədə evlənir və möminlərin anaları qafiləsinə qoşulur, o da qoşulur. Peyğəmbərimiz s.ə.v-ə bir şeyi xatırlayır. Həbəşistana hicrət edənlərdən idi. Həbəşistana hicrət edərkən, Həbəşistan orada hansı ki nəsranilər idi, xatırladığını Peyğəmbərimiz s.ə.v-ə deyir. Deyir ki, "Va məfihə minə su var. Gördüm ki, o kilsələrində şəkillər asıblar və ya yəni, orada ibadət edirlər. Bunu Peyğəmbərimiz s.ə.v-ə yada salır. Belə gördüyü bir şeyləri. Gördüyü salih insanların şəkilləri var. Asıblar, ibadət edirlər. Lə iləh ilallah. Baxın, Peyğəmbərimiz s.ə.v-ə ki, uləik. O kəslər deyir. Yəni, bunu edənlər. İzə mətə fihim raculu salih əv abdu salih. O kəslər ki, deyir. Onlardan bir salih insan dünyasını dəyişəndə, baxın, bənu alə qabrihi məscidən, onun qəbrin üzərinə məscid tikirlər. Nəyə görə tikirlər məscid? İbadət etmək üçün. Lə iləh ilallah. Və savvaru fiyhə tilkə suvar. Və həmən şəkilləri, salih insanların şəkillərini divardan asırlar. Və ya divara naxışdan çəkirlər. Və ya da ki, onların həm şəkil formasında, həm taxta formasında və ya daşın üzərinə şəklini çəkərək neynirlər? Onu qoyarlar. Nəyə görə? Əl-ğuluv, həddini aşmaq. Onların xatirələrini əziz tutmaq üçün. Şəkilini asır məscidin içərisində. Nəyə görə? Xatirəsi əziz qalsın. Bu salih insanlar olub. Əvvəlki ümmətləri Peyğəmbərimiz dedi ki, bax, şirkə səbəblərdən birisi nə idi? Bu idi. Lə iləh illallah. Nəyə görə? Salih insanlar sevgisi, salih insanları yada salmaq və s. Nə dedi? Dünyasını yaşayandan sonra qəbrin üzərinə məscid tikərdilər, onların şəkillərini çəkərdilər. Ulaikə şirarul xalq indallah. Allah yanında ən şərli yaradılmışlar onlardır. Kimlər? Salih insanların üzərinə məscid tikən, onların şəkillərini çəkib divardan asan, nədir? Ən şərli yaradılmışlardır. Əşəddün nəsə şərran. Yəni, bu dünyada da, ahirətdə də ən şərli insanlardır. Nəyə görə? Çünki, innə min şiralil xalqi mən tudriquhumu sa'atu və hum əhyə. Buyurub Peyğəmbər hədis-i şərifdə, qiyamət qopacağı gün həyatda olacaq ən şərli insanlar kimlərdir? Və ləzinə yabnunəl məsəc aləl qubur. Qəbirlərin üzərində məscid tikənlər. Çünki insanlara şirk, Allah şərik qoşma qapısını açırlar. Və İslam ümmətinin yolunu azması ən böyük səbəbi nədir? Budur. Qəbirlərin üzərində məscid tikmək. İnsanlar gəldilər, orada ibadət elədilər, Allahdan istədilər və sonra başladılar birbaşa onlardan istəmək. Peyğəmbərimsə nə elədi? Qadağan etdi. İlk dəfə İslamda qəbirlərin üzərində məscid tikmək Fatimilər dövləti Misirdə 454-cü illərdə. Yəni, baxın, Peyğəmbərimiz s.ə.v-in vaxtı deyil, sahabilərin vaxtı deyil. Uzun bir müddət sonra, Fatimilər dövründə onların zamanında başladı. O zaman ki, insanlar dini bilmirdilər. Ondan sonra həmən qəbirlərin üzərinə məscid tikmək sufilərə keçdi. O, ilk dəfə Fatimilər dövlət tərəfindən başlanıb. Ora qədər olmayıb belə bir şey. Əgər olmuş olsaydı, Peyğəmbərimiz s.ə.v-in sahabiləri, əhl-i beyti, o əsas, o əsr-ü-səadət gözəl əsrlərdə niyə etmədilər bunu? Sonra, neçə illər sonra neynədi? Bu bidət baş verdi. Subhanallah. Və bugünkü günümüzə qədər də davam edir. Və əsas nədir bu? Şirkə nədir? Ən böyük səbəblərdən birisidir. Və onlara deyəndə ki, bu düzgün deyil. Nə deyirlər? Ata-babalarımızdan belə görmüşük. Necə ki, Allah Qurani-Kərim buyurur, İnnə vəcədnə əbəənə alə ümmətin və innə alə əthəri muxtədun. Onlara belə deyərdilər Məhkəm müşkəri. İnnə vəcədnə əbəənə, biz ata-babalarımızı belə görmüşük və onların da yolu ilə gedirik. Bu buyur Peyğəmbərimiz s.ə.v, onlar deyir, ən şərli insanlardır. Lə iləh illallah. Əgər elə olsaydı, Peyğəmbər s.ə.v icazə verərdi də. Nəyə görə dedik ən şərli insanlar? Çünki Allah şərik qoşmağa qapı açırlar. Həvlə cəməu fitnətəyin. Bunlar deyir, bunu edənlər iki dənə fitnə qapısını açıblar. Fitnətül qubur və fitnətü təməthil. Qəbir fitnəsi, qəbirçilik və fitnə təməthil nədir? Şəkilləri asmaq, divardan və insanlar neynəmək, ibadə çağırmaq. Yəni, salih insanları həddini aşma nədir? Yəni, bu necə baş verir? Fitnəs nədir? Əl-qubur, qəbirlərini şirtdilər.
Hətta sonra ibadətgaha çevirdilər. Baxın, insanlar gedirlər ki, o salih insanın üzərinə qəbir qübbə tikilib, orada ibadət edirlər, onun üçün nəzir kəsirlər, Allah şərik qoşurlar. Və ikinci nədir? Fitnətü təməthil. Yəni, necə ki, Nuh əleyhissalamın dövründən qalma bir şey. Salih insanların şəkillərini çəkib divardan asmaq və Allah ibadət eləmək və onları Allah şərik qoşmaq. Yəni, bu qəbir üzərinə tikəndə iki fitnəni cəm ediblər, toplayıblar. Qəbir fitnəsi və şəkil fitnəsi. Hansı ki, bununla neynədilər? İslam ümmətində şirkin neynədilər? Qapısını açdılar. Baxın, Peyğəmbərimiz s.ə.v. Ləmmə nəzələ, nuzlə bir əsləsəm. Peyğəmbər s.ə.v. ölümündən əvvəl, artıq son günlər, tafiqa yatrahu xamisatan ləhu alə vəcihi qalə vəhvə kəzəlik. Peyğəmbərimiz s.ə.v. o son günləri, o əziyyətli, izraflı günlər, Peyğəmbərimiz s.ə.v. neynərdi? Bir balaca parçası qumaşı var idi. Onu suya batırardı, üzünü örtərdi. Çünki o ölümdən əvvəlki o acı, o hərarət, istili, subhanallah, üzərinə üzünü örtərdi. Fə izəxtəmmə, o zaman ki, nəfəs almağa çətinləşəndə onu üzündən neynərdi? Qaldırardı. O halında baxın, Peyğəmbərimiz s.ə.v. nə deyir? O ən, yəni, sıxıntı halı, o anda belə Allaha dəvətdən bir an belə usanmır, subhanallah. Əgər bu önəmli olmasaydı, Peyğəmbərimiz s.ə.v. kimi bir insan, ümməti üçün çalışan, ümmətin düşünən insan bu halında belə insanları Allaha şərik qoşmadan çəkindirərdimi? Buna görə bu nə deməkdir? İslam dəvətçiləri buna çox önəm verməlidirlər. Görürsən ki, insanlara namazı öyrədirlər, orucu öyrədirlər, faizi öyrədirlər, zinadan çəkin öyrədirlər, içkindən çəkin öyrədirlər, amma şirki öyrədmirlər. Əksinə, birinci insanlara şirkdən çəkinməyə öyrətmək lazımdır. Ondan sonra gəlir namaz, oruc, zəkat, digər əməllər. Əgər bir insan şirki bəyan etmirsə, bu İslam ümmətinə xəyanətdir. Çünki insan Allaha şərik qoşsa, onun başqa əməlləri doğru olmaz. Onun əqidəsi sağlam olsa, əməlləri sağlam olacaq. Amma görürsən, bugünkümüzdə bəzi insanlar əqidə o qədər batildir ki, deyirlər ki, insanlar tövbədə dəvət etmir. Nəyə görə? İnsanlar parçalanır. Nəyə görə? Səni qəbul etməyənlər olacaq. Əsas hədəf nə olsun? İnsanları bir yerə yığ. Subhanallah. İnsanları bir yerə yığmaq hədəf olmalı deyil. Bu, İslam dəvəti deyil. Onların başqa məqsədləri olan insanlardır ki, İxvan-ı Müslim kimi, hamı bir yerə yığaq, əqidə batılı olsun, əsas məqsədimiz dövlət qurmaqdır, dövlət devirməkdir. Bu batildir. İnsanın əqidəsində belə şey olmalı deyil. Mən hər kəsi bir ətrafına toplayım. Xeyr, sən haqqı dinə, qəbul edən etsin, qəbul etməyən etməsin. Sənin hədəfin olmalı, İslam dəvəti hədəfi insanları haqq yoluna bildiyini çağırmaq. Subhanallah. Onu görsək ki, insanlar var, gecə gündüz oruç tutur, ibadət eləyir, həc, zəkat, hər şey. Gedir, Allahdan başqa qəbirdən istəyir. Bilə-bilə istəyirsə, onun nə faydası var? Cahil insanlar əlbəttə ki, Allah günahlarını bağışlasın. Ona görə nədir? Şirk ən böyük günahlardan birisidir. İnsan Allah şərik qoşmasa, bu dünyadan zina ilə, pis əməllərlə köçsə belə, o əməllərin əzabını görsə belə, əbədi cəhənnəmdə qalmayacaq. Çünki nəyə görə? Allah şərik qoşmur. Amma bir insan bilə-bilə əməlləri çox olsun, gecə-gündüz, bilə-bilə Allah şərik qoşursa, onun əməlləri heç bir faydası yoxdur. Çünki Allah təala təkdir. Razı olmaz ki, ona şərik qoşulsun. Subhanallah. Nədir Peyğəmbərimiz s.ə.v. elə o anda, baxın, Lə ilahə illallah. Lə'nətullah aləl-yəhudi və nəsara. İttəxəzü qubur ənbiyəhi məsəcid. Allah təala yəhudi və nəsranilər lənət eyləsin. Peyğəmbərlərin qəbirlərini səcdəgaha çevirdilər, məhcidə çevirdilər. Subhanallah. Nəyə görə? Qəbirlərin üzərinə tikdilər, peyğəmbərlərin, insanları ora ibadətə çağırdılar, insanlar gəldilər, Allaha şərik qoşdular, Allahı qoyub peyğəmbərlərdən salih insanlar neynədilər? İbadət etdilər. Burada məhciddən məqsəd, məhciddim xeyr, səcdəgah, səcdə edilən yer, yəni ibadət edilən yer, məhcid adlanmasa belə, qəbir üzərinə tikib ora ibadət edilirsə, artıq nədir? O məhcid adlanır. Məhcid sayılmasa belə insanların örfündə, adətində Allahdan başqa ibadət edilirsə, batildir, subhanallah. İbadət edilməz elə yerdə. İbadət məhcidə edilər, Allah üçün edilər. O yuhəzzürü mə sanəu. Peyğəmbər s.ə.v. bu əməldən çəkindirir. Nəyə görə Peyğəmbər s.ə.v. o çətin, o sıxıntı anında ümmətini çəkindirdi yahudi və xristiyanların çirkin əməlindən? Yəni, onların əməlini etməyin. Onlar belə etdilər.
lənətə düşər oldular. Ümməti bunu etmə. Bu pis əməldir. Salih insanların peyğəmbərlərin qəbrinin üzərinə tikilib, o qəbirlərdə ibadət edilməz, onlardan istənilməz. Subhanallah. Və ləvlə zəlik, əgər peyğəmbərimiz s.ə.v-in bundan qorxusu olmasaydı, Ubrizə qabruhu peyğəmbər s.ə.v-in qəbrini kənara çıxardardılar. Amma peyğəmbər s.ə.v-in qəbri nəyinədir sahabələr, peyğəmbər əhl-i beyti? Peyğəmbər s.ə.v-in qəbrinin 4 divarını tikdilər ki, bu qəbirdir, ibadət yeri deyil. Əgər o qorxu olmasaydı, onun qəbrini çıxardardılar, insanlara hər kəs görərdi. Subhanallah. Nəyə görə, nədən qorxusunlar? Ona görə ki, həmən qeyri insanlar ibadətə, duaya çevirməsin deyə. Şirkə səbəb olmasın deyə, hətta Peyğəmbərimiz s.ə.v-i harada bastırdılar? Öz dünyasını dəyişdiyi evində. Başqa yerdə bastırmadılar. Nəyə görə? Başqa yerdə olsaydı, insanlar oranı ibadət, dua yerinə çevirəcəkdilər. Öz qəbr evində bastırdılar və dörd tərəfini divarla bağladılar. Əlhəmdülillah ki, qorunsun deyə. Bu da nədir? Əlbəttə ki, Peyğəmbərimiz s.ə.v-in duası idi. O duasına gələcək. Peyğəmbər s.ə.v-in Allah'tan nə istəmişdi dua ömürlərin sonunda? Subhanallah, ömrün sonunda. Əzəmətli bir hədis var o barədə də. Baxın, Peyğəmbər s.ə.v-in ona görə qəbri başqa yerdə dəfn olunmadı və yaxud da ki, qəbri ayrılmadı. Dörd divarla bağlandı ki, insanlar orada Peyğəmbər s.ə.v-in Allah şərik qoşmasınlar, ibadət etmək, dua etməsinlər. Peyğəmbər s.ə.v-in qəbrinin önündən keçəndə ancaq nə edirlər? Salam verib keçirlər. Əgər elə olmasaydı, nə deyir sahabələr? Açıq bir yerdə edərdi. Hər kəs görərdi. Dörd divarından divarlamazdıq. O qorxudan ki, insanlar illər keçəcək, nə edəcəklər? O yeri ibadətə çevirəcəklər. Gələ orada namaz qılmaq fəzilətdir. Gecə namaz qılmaq üçün və ya Peyğəmbərdən kömək istəmək üçün. Subhanallah. Ona görə deyir ki, nədir? Əlbəttə, bundan çəkinmək lazımdır. Burada bir çox məsələlərə inşallah toxunarıq. Və uca Allah Tala bizləri qorusun, ailəmizi qorusun, evladlarımızı qorusun. Uca Allah Tala bizləri belə çirkin yola düşməkdən qorusun. Uca Allah Tala əqidəmizi sağlam eləsin. Bizi, evladlarımızı şərik qoşmadan qorusun. Dəyərli qardaşlar, bacı, bu ən çirkin günahlardan birisidir. Çünki bizim Rəbbimiz Əl-Həyyül Qayyum deyir. Mən daimi yaşayanam, diriyəm. Məndən istin deyir. Quran-ı Kərimimiz sondan başa qədər oxuyun. 114 surənin hamısını oxuyun. Görün orada qəbirdən istəmək, qəbri vasitə qoşmaq bir şey varmı? Yox. Peyğəmbərsən bütün hədislərini oxuyun. Varmı? Yox. Deməli, Quranda hədisləri yoxsa bu nə deməkdir? Şeytan əməli. Şeytan insanlara gözəl göstərir ki, insanlar nəyəsinlər? Allaha şərik qoşsunlar. Uca Allah Tala bizləri, ailəmizi qorusun, evladlarımızı qorusun. Uca Allah Tala bizim bu gözəl vətənimizi fitnələrdən, fəsadlardan qorusun. Uca Allah Tala bütün müsəlman kişi və qadınların, bütün mömin və kişi və qadınların, həyatda olanların və dünyasını dəyişənlərin günahlarını bağışlasın. Amin.